Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. ASTV Xəbərin növbəti buraxılışını təqdim edirik. Əvvəlcə bu saatın əsas xəbər başlıqları ilə tanış olaq. Füzulinin işğaldan azad edilməsindən bir il ötdü. Gəncənin Ermənistan Silahlı Qüvvələri tərəfindən növbəti raket hücumuna məruz qalmasının il dönümü ilə bağlı gənclərin yürüyüşü oldu. Şuşa və Bakı şəhərləri arasında sabit telefon rabitəsinin istifadəyə verilməsi ilə bağlı ilk zəng testi həyata keçirildi. Rusiyanın Voronej şəhərində Azərbaycan nemətləri stendi açıldı. Sinoptiklərdən xəbərdarlıq. Ölkə ərazisində havanın temperaturu enəcək, dağlıq ərazilərdə qar yağacaq. İndi isə ətraflı. Bugün Füzuli şəhərinin və bir neçə kəndin işğaldan azad olunmasından bir il ötür. 30 il ərzində düşmənin viran qoyduğu Füzulidə bugün böyük infrastruktur layihələri həyata keçirilir. Şəhər yenidən dirçəldilir. Əməkdaşımız Sabir Bilalov Füzulinin düşməndən təmizlənməsində iştirak edən hərbi qulluqçularla həm söhbət olub. Reportajı izləyək. Bugün Füzuli rayonunun aşağıdakı yaşayış məntəqələri işğalçılardan azad edilib. Qoç Əhmədli kəndi, Çimən kəndi, Cuvarlı kəndi, Pirəhmədli kəndi, Musabəyli kəndi, İşıqlı kəndi, Dədəli kəndi və Füzuli şəhəri. Füzuli şəhəri işğalçılardan azad edilib, Füzuli bizimdir, Qarabağ Azərbaycandır. Füzuli rayonu Qarabağ dağ silsiləsinin cənub-şərq ətəklərindən Araz çayına qədər maili düzənlik və alçaq sahələri əhatə edir. Rayon Cəbrayıl, Xocavənd, Ağcabədi, Beylaqan rayonları və Araz çayı boyunca İranla həmsərhəddir. 1993-cü ildə Ermənistan Silahlı Birləşmələri tərəfindən işğal edildikdən sonra düşmən əsas qüvvələrini məhz Füzulidə cəmləşdirmişdi. Keçmiş təmas xətti boyunca qurulan Ohanyan səddinin böyük bir qismi də Füzuli ərazisindən keçirdi. Ona görə də şəhərə birbaşa hücum etmək böyük itkilər verməyimizə səbəb ola bilərdi. Ordumuz taktiki manevr edərək düşmənin gözləmədiyi yerdən Füzuli şəhərinə daxil olub. Füzuli düzənlik relyefi malikdir və burada ətraf yüksəkliklər düşmənin nəzarətindədir. Lakin ordumuz qətiyyət göstərərək həmin yüksəklikləri ələ keçirə-keçirə ora bayraqlar sancırdı və bu bayraqlar düşmənin içində vahimə yaratdı, onların məğlub edilməsini qaçılmaz etdi. Qırmızı Bazar və Füzuli Xocavənd yolları ki var, əsasən düşməni təminat yolları idi. Biz Adrut qəsəbəsini işğaldan azad edəndən sonra həmin o strateji yollara nəzarəti, o hakim yüksəklikləri ələ keçirdik, əsasən gördüyümüz bu istiqamətlərlə və Füzuli rayonuna gələn əlavə qüvvələrin qarşısını kəsdik və düşmənin cəmlənmiş belə deyim, gücünü, texnikasını və şəxsiyyətini bir neçə istiqamətdə hücuma keçərək demək olar ki, burada məhdud edir. 30 il ərzində qurulan istehkamları, minalanmış əraziləri keçmək heç də asan deyildi. Lakin igidlərimiz ancaq irəli prinsipi ilə bu tapşırıqların öhdəsindən uğurla gəldi. Düşmənin minalanmış əraziləri ilə və qurulmuş istehkam sədləri ilə qarşılaşdıq. Və bizdə mübarizə əzmi o qədər güclü idi ki, biz bu sədlərin hamısını çətinliklə də olsa öhdəsindən gəldik. Durduğumuz bu yer Füzuli rayonunun mərkəzidir və biz ən çox müqamətə rast gəldiyimiz yer Kariyer istiqaməti. Bu gördüyünüz ərazidə düşmənin güclü müqamətinə rast gəldik. Xalqla ordunun bir yerdə birləşməyi, Azərbaycanın ordusunu mütəşəkkil şəkildə bütün istiqamətlərdə döyüşə girməyinə, əzim iradə göstərməyinə və çəkinmədən, bir an belə gözünü qırpmadan düşmən əskərini məhv etməyinə səbəb olmuş. 30 il ərzində hazırladığı mövqelərdə, bütün istiqamətlərdə düşmən əskəri bizə qarşı müqavimət göstərmişdir. Ancaq Azərbaycan ordusunun, Azərbaycan əskərinin iradəsi sayəsində onlar məcbur edilmişdilər ki, öz tutduqları əraziləri, öz yüksəklikləri bir-bir tərk etsinlər və qaçsınlar bizim torpaqlarımızdan.
Füzuli artıq bir ildir ki azadlığına qovuşub. Bu müddət ərzində şəhərə sanki yenidən nəfəs gəlib. İndi Füzulidə mühüm infrastruktur layihələri həyata keçirilir. Qısa zamanda Füzuli Beynəlxalq Hava Limanı tikildi. Başlanğıcını Füzulidən götürən Zəfər yolu salındı. Əhmədbəyli kəndindən Zəngilanın Ağbənd qəsəbəsinə, həmçinin Füzulidən Xocavəndin Hadrut qəsəbəsinə yeni yolların tikintisi və Horadiz Ağbənd dəmir yolu xəttinin bərpası istiqamətində işlər isə davam etdirilir. Sabir Bilalov, Urfan Əliyev, Xəbərlər. 17 oktyabr 2020-ci il, gecə saat 1. Ermənistanın atdığı raketlər Gəncə şəhəri Aida İmanquliyeva və Samir Xasiyev küçələrinə düşür. Nəticədə 15 nəfər həlak olur, 54-ü müxtəlif dərəcəli bədən xəsarəti alır. Ermənistan mülki insanları vətən müharibəsinin sonrakı günlərində də hədəf alıb. Bir ailə düşünün, xoşbəxt ailə və bir gecə düşünün, o ailənin xoşbəxt olduğu sonuncu gecə. Heç nədən xəbərsiz, isti yatağında yatarkən düşmənin namərd ateşinə, kininə, qəzəbinə tuş gələrək həyatlarını itirən, yaxınlarının dağıntıların altından sağ çıxma ehtimalına ümidlə baxan insanlardan, atasız anasız qalan körpələrdən gedir söhbət. Dağıdıcı gücə malik olan bu raket, tamamilə ərazidə mövcud olan bütün yaşayış evlərini tam sıradan çıxmışdı. Bu faciəni amansız edən isə həyatını itirənlər arasında uşaqların olmasıdır. Deyirlər, bir ailənin quruluş daşını meydana gətirən də uşaqlardır, bir ailə bağlarını qoruyan da uşaqlardır. İndi o ailə tamamən paramparçadır. Düz bir ildir ki, həyatlarındakı o tarixi unuda bilmirlər. Qeyd etdiyiniz həmin ünvan hansıdır ki, orada 4 nəfər həlak olub? Bu evdə, o birinci ev, o maşında olan yerdir. Orada onlar 4, bir ailənin 4 üzvüdür. 30 yaşında ardısa da onlar, yoldaşımın xalası qızıdır, Xatirə, Qərimonova Xatirə. Onun 2 dənə evladıdır, bir oğul, bir qız. Bir də onun qardaşının evladıdır. Atası da o evdə, o bir evdə yatıb, o da orada zədələnib. Bir də gördüm, elə bil, aynalar... Gürültü qopdu, qaranlıq çöktü evə. İşıqlar da keçdi, ona görə qaranlıq çöktü. Baxanda gördüm, bizim aynalar da hamısını vurur. Külək vurur, dağıdı o qalın aynalardan. Hamısı qırılıb, tökülür. Bu gördüyünüz ərazi raketin partlayışı nəticəsində yaranmış çuxurdur. Raketin zərbəsi nəticəsində ərazidə 100 metr diametrdə bütün binalar demək olar ki, tamamilə dağılıb. Bu vəsiqəni o günlərdə hamımız yaddaşımıza həkk etdik. Yaşasaydı, 15 yaş olacaqdı Nigarın. Mən ərazidən çıxanda bu sənədləri gördüm. Düzdür, insan nə qədər də peşəkar yanaşmağa çalışsa da, bu sənədlərə baxanda insanın qanı donur. Hətta onu deyərdim ki, burada bir vəsiqə var. Əskərova Nigar 18 oktyabr tarixində anadan olub. Yəni, sabah onun doğum günüydü. Bu cür faciəni öz doğum günündən bir gün öncə yaşadım. Nigar, Ləman, Narin, Orxan, Məryəm, Artur, Mədinə. O gün 7 uşaq dağıntıların altında qalaraq dünyasını dəyişən gül qoxulu körpələrin adlarıdır. Uşaqlıq məntiqin yuxusudur. Bir ana üçün uşağın ən sevimli olduğu zaman yatdığı zamandır deyirlər axı. Bəs necə yanında yatırdığın, dünyanın bütün bəlalarından qoruduğun övladını uşaq qatillərinə qurban vermək olar? Olmaz. Həmin gecə Xədicə hər iki valideynini itirdi. Düşünsək ki, bu körpə uşağın burada ya həlak olub, ya xəsarət alıb, hisslərini ifadə edə bilmirsən. Sadəcə olaraq hisslərini ifadə edə bilmirsən. Şəhərin Muxtar Hacıyev küçəsindəyik. Məhz ötən ilin bu günündə Ermənistan tərəfindən şəhərin bu ərazisində indirilən ballistik raket nəticəsində bu ərazidə yaşayan uşaq qadın olmaqla 15 nəfər dünyasını dəyişdi, 60 nəfərdən artıq şəhər sakini isə müxtəlif dərəcəli bədən xəsarətləri aldı. Bir evdən 5 nəfər öldü, bir evdən 4 nəfər öldü, bir evdən 3 nəfər öldü, 2 nəfər, 1 nəfər, belə daha hamısı yazıqlı şəhid oldura getdi. Allah qəni-qəni rəhmət eləsin onlara.
müharibə zonasından uzaq bir yerdə yerləşən Gəncə şəhərini ateşə tutmaqları doğrudan da heç bir yerə sığmayan hərəkətdir. Heç bir yəni insanlığa sığmayan, yaraşmayan bir hərəkət idi. Bizim küçədə yaşayan az yaşlı uşaqlar, insanlar hamısı şəhid oldular, mən belə deyərdim. Yəni o ağrı acı heç vaxt unudulmayan bir ağrıdır. Keçirdi. Gecə vaxtı belə gözümüz qabağından getmirdi həmin gün. Dəfələrlə rol olub yuxularımıza gedib. Ailədə 6 nəfər idi. Atam şəhid oldu. Qalan ailə üzvlərim hamımız xəsarət aldı həmin gün. Təcili aldım. Kömək elədilər qonşular da. Hamısı təcili yarımı bindi de apardılar. Xəstəxanada müalicə alındı. Atamın rəyinə getməyini heç bilmirdim. Gəncə şəhərinin dinç sakinlərinin ballistik raketlə atəşə tutulması Ermənistanın terrorçu ölkə olduğunu növbəti dəfə nümayiş etdirdi. Azərbaycan isə bütün vasitələrlə beynəlxalq ictimaiyyəti Ermənistanın bu qeyri-insani aktlarına göz yummamağa çağırdı. Vəfa Ağabalayeva, Xəbərlər. İndi biz yenidən Gəncəyə bağlanırıq. Terror qurbanlarının xatirəsinə keçirilən anım tədbirləri barədə ətraflı məlumatı əməkdaşımız Xaliq Qurbanlı çatdıracaq. Bir daha salam Xaliq, buyurun, söz sizdədir. Salam, hər vaxtınız xeyir olsun. Bəli, qeyd olunduğu kimi artıq Ermənistan Silahlı Qüvvələri tərəfindən Gəncə terrorundan bir il ötür. Məhz bugün Ermənistan Silahlı Qüvvələri Gəncədə ən ağır faciəni törətdilər və bunun nəticəsi olaraq 15 nəfər din sakinin həyatına son qoyuldu. Yüzlərlə şəhər sakini müxtəlif dərəcəli bədən xəsarətləri aldı. Hazırda operatorumuzdan xahiş eləyək, izahımı görsəlsin ki, şəhər sakinləri, ictimaiyyət nümayəndələri günün birinci yarısında Ukraynanın Ali Radasının bir qrup deputatları məhz bu ərazini ziyarət edərək terror qurbanlarının əziz xatirəsini yad edib onların ruhuna dualar oxudular. Xatırladım ki, bir neçə dəqiqə bundan öncə parlamentarilərimiz də məhz bu ərazini ziyarət elədilər. Əli vitse-spikerimiz Əli Hüseynlinin rəhbərliyi etdiyi nümayəndə heyəti ilə və bu Gəncə terrorunla bağlı məhz bu əraziyə baxış keçirildi və erməni vəhşiliyi ilə bağlı açıqlamalar verildi. Baxmayaraq, bütün bu terror aktlarına baxmayaraq, Azərbaycan xalqının iradəsi təbii ki sınmadı. Bu hadisələr Gəncəliləri sındıra bilmədi və əksinə əhali Azərbaycan ordusundan növbəti döyüş qələbələrini gözləyirdi və tələb edirdi. Azərbaycan ordusu həm Gəncəlilərin, həm digər həlak olmuş mülki şəxslərin qisasını Ermənistan ordusuna sarsıdıcı zərbələr vurmaqla almış oldu. Qeyd edək ki, bugün səhər saatlarından etibarən Gəncəlilər, şəhərimizin qonaqları hadisə qurbanlarının əziz xatirəsini yad etmək məqsədilə məhz bu əraziyə gəlirlər. Kadralarında görürsünüz ki, 7-dən 77-yə hamı buradadır. Elə məhz 44 günlük vətən müharibəsində necə ki, Gəncəni dəfələrlə raket atəşinə tutmasına baxmayaraq hamı ayaqdaydı Gəncəlilər. Elə bugün də bu dəstəyi nümayiş elətdirirlər. Təbii ki, biz də öz növbəmizdə hadisə qurbanlarının, terror qurbanlarının ruhunu şad eləmək məqsədilə biz də bərazilərə güllər düzdük. Gəncədən bu qədər, buyurun, söz sizdə. Çox sağ olun, təşəkkür edirəm Xaliq. Bəli, əməkdaşımızın da qeyd etdiyi kimi Ukrayna Ali Radasının nümayəndə heyətinin üzvləri də bugün Gəncə şəhərinə səfər edib. Deputatlar Ermənistan Silahlı Qüvvələri tərəfindən Gəncənin raket atəşinə tutulmasının birinci il dönümü ilə bağlı hadisə zamanı dağılan ərazilərə baş çəkib, günahsız mülki insanlara qarşı həyata keçirilən erməni hərbi cinayətlərinin nəticələri ilə yerində tanış olublar. Erməni terroru zamanı həlak olan dinç sakinlərin xatirəsinə ehtiram əlaməti olaraq dağılmış evlərin ətrafına gül düzülüb. Sonra Ermənistanın hərbi cinayətləri ilə tanış olan qonaqlara məlumat verilib ki, işğalçı Ermənistanın silahlı qüvvələri beynəlxalq hüququn norma və prinsiplərini, 1949-cu il Cenevrə konvensiyalarını və onların əlavə protokollarını pozaraq Azərbaycanın dinc əhalisini qəsdən hədəfə almaqla yaşayış məntəqələrini ağır artilleriyadan atəşə tutub. Döyüş meydanında məğlubiyyətə uğrayan Ermənistan ordusunun Gəncədə törətdiyi müharibə cinayətləri nəticəsində aralarında uşaq, qadın və yaşlı
yaşlıların dolduğu 26 nəfər həlak olub, 175 nəfər yaralanıb. Çoxsaylı mülki infrastruktur obyektlərinə və nəqliyyat vasitələrinə küllü miqdarda ziyan dəyib. Həmçinin 20-dən artıq ev tamamilə dağılıb, 100-dən artıq ev və bir o qədər də obyektdə ciddi ziyan dəyib. Bugün biz Azərbaycanın müstəqillik günü münasibətilə Gəncə şəhərini ziyarət etdik. Bu şəhərdə ötən il mülki əhaliyə qarşı törədilmiş cinayətlərin şahidi olduq. Biz Azərbaycanın müstəqilliyinin 30-cu il dönümünün ərəfəsində Qarabağın tez bir zamanda işğaldan azad edilməsini alqışlayırıq. Təəssüf ki, bugün siz haqq müharibəsində həlak olunan həmvətənlərinizin xatirəsini anırsınız. Siz gələcək barədə düşünməli, həlak olanların ailələrini və yaralanların sosial müdafiə təşkil etməli. Eləcə də Qarabağın inkişafı üçün çalışmalısınız. Ukrayna olaraq biz gələcəkdə çiçəklənən Qarabağı görmək arzusundayıq. Gəncə terrorunun il dönümü ilə əlaqədar gənclərin iştirakı ilə isə hücumun baş verdiyi eyni saatda, gecə saat 1 radələrində Gəncə şəhərində yürüyüş təşkil edilib. Oktyabrın 16-sından 17-sinə keçən gecə keçirilən yürüyüşün məqsədi vətən müharibəsi və atəşkəs dönəmində erməni vandalizminin qurbanlarını yad etmək, döyüş bölgəsindən uzaqda olan mülki əhalini hədəf seçən erməni terrorunu dünya ictimaiyyətinə çatdırmaq, bütün beynəlxalq qanunlara zidd olan terror hadisələrini gənclər tərəfindən heç bir zaman unudulmayacağını nümayiş etdirməkdir. Ölkənin aparıcı gənclər təşkilatlarının nümayəndələri, könüllülər və tələbələr də olmaqla ümumilikdə 1000 nəfər gəncin iştirak etdiyi yürüyüş Gəncə şəhərinin mərkəzindən başlayaraq terror hadisəsinin törədildiyi əraziyə qədər davam edib. Gənclərin adından bəyanat səsləndirilib. Ermənistanın çirkin əməlləri, mülki əhalini qəsdən atəşə tutması müharibə cinayətidir və beynəlxalq hüququn əsas normalarının, o cümlədən beynəlxalq humanitar hüququn 1949-cu il Cenevrə Konvensiyasının və əlavə protokollarının açıq şəkildə pozulmasıdır. Bəyanatda o da bildirilib ki, Azərbaycan gəncləri Ermənistan tərəfinin Gəncə, Bərdə, Mingəçevir, Tərtər, Tovuz, Şəmkir, Daşkəsən, Goranboy, Yevlax, Ağdam, Ağcabədi, Beyləqan, Qəbələ, Kürdəmir, Xızı şəhərləri və ətraf yaşayış məntəqələrində yaşayan mülki əhalini qəsdən hədəf alan hücumlarını şiddətlə qınayır. Beynəlxalq ictimaiyyəti zərər çəkmiş vətəndaşlarla həmrəy olmağa, beynəlxalq hüququn norma və prinsiplərini kobud şəkildə pozduğuna görə Ermənistan Respublikası və Ermənistanın yüksək vəzifəli şəxslərinin məsuliyyətə cəlb edilməsi üçün lazımi tədbirləri görməyə çağırır. Bəyanatda həmçinin Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında şanlı ordumuzun terror qurbanı olmuş mülki vətəndaşlarımızın qanını yerdə qoymadığı, şəhidlərimizin şücaəti nəticəsində torpaqlarımızın işğaldan azad edildiyi qeyd edilib. Bu yürüyüşə toplaşmaqda məqsədimiz Ali Başkomandanın rəhbərliyi altında 44 gün ərzində gedən müharibə dövründə erməni silahlı qüvvələri tərəfindən bizə edilmiş hücumun, hansı ki heç bir hərb qaydalarına uymayan hücumun, Gəncənin timsalında eləcə də o digər bizim regionlarımızda olan hücumun bir növ anımını aparmaqdır. Yürüyüş iştirakçıları terror qurbanları və vətən müharibəsi şəhidlərini dərin ehtiramla yad edərək onların əziz xatirəsinə şamlar yandırıblar. Xaliq Qurbanlı, Sədan Zeynalov, Vəfa Ağabalayeva, Xəbərlər. Sıradakı sujetimizdə isə 44 günlük vətən müharibəsində şəhidlik zirvəsinə ucalan daha bir qəhrəmanımızdan, şəhid Xəyal Balakişiyevdən danışacaq. Şəhidin adını əbədiləşdirmək məqsədi ilə doğum günündə yaşadığı ünvanda xatirə lövhəsinin açılışı olub. Şuşada doğum gününü qeyd etmək. Qəhrəmanımız Xəyal Balakişiyevin ən böyük arzusu bu idi. Əvəz olunmaz evlat, ehtibarlı dost, məsuliyyətli iş yoldaşı. Ömrümün axırına qədər danışıram Xəyal haqqında, söhbətim qurtarmaz. Vətənpərvər, vətənin canının üstün tutan bir oğul, mərd oğul, qəhrəman oğul. Xəyal Balakişiyev həyatını dəfələrlə riskə ataraq ən təhlükəli ərazilərdə qorxmadan döyüşüb. Azərbaycan bayrağını vətən bilən şəhid Xəyal Balakişiyev müharibəyə gedərkən yarı yoldan qayıdır. Vətənin əmanətini götürməliyəm deyir. Əskərlikdən gətirdiyi kiçik bayrağı özü ilə aparır. Hər bir şəhidimiz qəhrəman olduğu kimi, o da bir qəhrəman, ürəkli bir qardaş idi biz üçün. Bütün döyüş əməliyyatlarında həmişə öndə, özün qabağa verərdi. Xəyalla oktyabrın 4-dən 5-dən keçən gecə
hərbi komissarla da tanış olmuşuq. Yəni bir yerdə könüllü cəbhəyə yollanan günü. Xəyaldan çox sözlər danışa bilərəm. Xəyal yəni elə bir mərd oğuldu ki, hər bir şəhidimiz kimi, hər bir qazımız kimi. Xəyalla yəni bizim yeməyimiz, içməyimiz, hər günümüz bir yerdə olub, dərdimiz, sirrimiz. Prezident İlham Əliyevin sərəncamı ilə Xəyal Balakişiyev ölümündən sonra vətən uğrunda Füzulinin azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif olunub. Xəyal Balakişiyev oktyabrın 25-də Füzuli döyüşləri zamanı qəhrəmancasına vuruşarkən şəhid olub. Bugün onun doğum günündə yaxınları, dostları yaşadığı ünvanda xatirə lövhəsinin açılışına toplaşdılar. Fidan Babayeva, Qəhrəman Məmmədov, Ayşəm Rüstəmova, xəbərlər. Davam edirik. Rusiyanın Voronej şəhərinin mərkəzində yerləşən Tvoy Dom hipermarketində Azərbaycan nemətləri stendi açılıb. Azərbaycanın Rusiyadakı ticarət nümayəndəliyinin təşəbbüsü ilə açılan güşədə Made in Azərbaycan brendli məhsulların geniş spektri təqdim olunur. İndi Voronejə bağlanırıq. Ətraflı məlumatı Rusiya üzrə xüsusi müxbirimiz Zakir Musayev çatdıracaq. Hər vaxtınız xeyir Zakir. Buyurun, söz sizdədir. Hər vaxtınız xeyir Könül. Həm sizə həm də tamaşaçılarımıza Rusiyanın Voronej şəhərindən salamlayıram. Bəli, sizin də qeyd etdiyiniz kimi bugün Voronejin ən böyük hipermarketlərindən olan Tvoy Dom mağazasında Azərbaycan məhsullarından ibarət stendin açılışı artıq baş tutdu. Qeyd etdim ki, Voronej sakinləri çox rahatlıqla artıq Azərbaycan məhsullarını bu mağazadan ala biləcəklər. Vurğulayım ki, Azərbaycanın Rusiyadakı ticarət nümayəndəliyinin Azərbaycan ticarət evi layihəsi çərçivəsində həyata keçirilən bu cür gürşələr artıq Moskvada uğurla icra olunur. Bir məqamı qeyd edim ki, bu cür stend Voronejdə ilk dəfə olsa da Moskvada 4-dən çox belə stend istifadəyə verilib. Bu isə Rusiya ərazisində sadəcə 6-cı stenddir. Bununla da Moskva sakinləri ilə yanaşı artıq Voronej sakinlərinə də Made in Azərbaycan brendli məhsullar təqdim olunacaqdır. Məhsullar barədə qısa məlumat vermək istərdim. Belə ki, alıcılar burada müxtəlif qablaşdırmada Azərbaycan çayı, düyü, noxud, həmçinin qurudulmuş meyvə və tərəvəzlər, şərab və spirtli içkilər, həmçinin də yerli kənd təsərrüfatı və qida məhsullarını əldə edə biləcəklər. Hələlik mənim çatdırmaq istədiklərim bunlardan ibarət idi. Könül, söz yenidən sizdədir. Təşəkkür edirəm Zakir. Bir daha qeyd edim ki, bizimlə birbaşa bağlantıda Rusiya üzrə xüsusi müxbirimiz Zakir Musayev idi. Və sonda hava haqqında sinoptiklərdən xəbərdarlıq. Ölkə ərazisində havanın temperaturu enəcək, dağlıq ərazilərdə qar yağacaq. Milli hidrometeorologiya xidmətinin məlumatına görə sabahdan oktyabrın 21-i gündüzədək Bakı və Abşeron yarımadasında fasilələrlə yağış yağacağı gözlənir. Oktyabrın 20-sində güclü şimal qərb küləyi əsəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 3-6 dərəcə enəcək. Rayonlarda da hava şəraitinin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, ara-bir yağış yağacağı, ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı proqnozlaşdırılır. Güclü qərb küləyi əsəcək, çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli sel keçəcəyi ehtimal olunur. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 4-7 dərəcə enəcək. Bu saat olan son məlumatları təqdim etdik hörmətli tamaşaçılar. Sağ olun, salamat qalın.